Qanunsuz erməni silahlı dəstələrinin 30-a dək texniki müşahidə vasitəsi sıradan çıxarılıb. Rusiya sülh məramlı kontingentini müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanunlu erməni silahlı dəstələri Azərbaycan ordusunun bölmələrinə qarşı terror təxribat fəaliyyətlərini həyata keçirmək məqsədi ilə Qarabağ iqtisadi rayonunda təminat yolları və döyüş mövqələrimizə yaxın ərazilərdə texniki müşahidə və dinləmə vasitələri quraşdırıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinə məlumat verdi. Hərbi qulluqçularımızın təhlükəsizliyinin təmin edilməsi məqsədilə avqustun 21-də görülən tədbirlər nəticəsində qeyri-qanunlu erməni silahlı dəstələrlə məxsus 30 dək texniki müşahidə və dinləmə vasitələri sıradan çıxarılıb. Bölmələrimiz tərəfindən bu istiqamətdə fəaliyyətlər davam etdirilir deyə məlumatda qeyd edilir.